The Angel Girl. Bu ad səni aldatmasın. Çünki o qaranlıq idman zalında heç bir mələk yoxdur. Orada sadəcə tonlarla ağırlığı çeynəyib tüpürən amansız, vəhşi bir mexanizm var. İnsanlar o barları çiyinlərinə qoymağa qorxarkən, bu qadın yerin cazibə qüvvəsinə tək başına meydan oxuyur. Sənin yerindən tərpədə bilmədiyin o yüzlərlə kilonun altına girir və hər skvatda o dəmirləri bir kağız parçası kimi əzir. O, hər dəfə o ağır yükün altına düşəndə əslində sənə qeyri-mümkün görünən hər şeyi parça-parça edir. Onun o polad kimi bərk, vahiməli əzələlərinə baxın. O öz bədənini qorxulardan yox, saf iradədən tikib. İndi o sarsılmaz iradəyə bax. Sən hələ də öz xırda bəhanələrinin arxasında gizlənirsən, yoxsa o ağır yükün altına girəcək qədər cəsarətin var?